Bugün mayın 6-sında Bakı Ağır Cinayətlər Məhkəməsi hakim Faiq Qəniyevin sədirliyi ilə Azərbaycan İslam Partiyasının sədri əvəzi İlham Əliyevin 16 il, onun qaynı Mehman Uzayevin 14 il azadlıqdan məhrum edilməsi barədə hökm çıxarıb. Dövlət ittihamçısı İlham Əliyevə 18 il, Mehman Uzayevə isə 16 il həbs istəmişdi. Onlar Cinayət Məcəlləsinin 274 və 133-cü maddəsi ilə ittiham edilib. Məhkəmə qapalı keçirildiyinə görə ittihamın məzmunu barədə məlumat verilməyib. Vəkil Cavad Cavadov bildirib ki, məhkəmənin hökmündən apellyasiya şikayəti veriləcək. İslam Partiyasının sədri İlham Əliyevə 16 il azadlıqdan məhrum edilmə cəzası təyin edildi. 2 maddə ilə, 274 və 153-cü maddələrlə. Yəni təbii ki, bu qərardan apellyasiya şikayəti verəcəyik və özləri də hər iki şəxs məhkumlar da belə deyək, özlərin təqsirini bilmirlər. Onlar ittihamları əvvəldən qəbul etmirdilər və biz də hesab edirik ki, məhkəmənin hökmü əsassızdır. İlham Əliyevin Avropa Məhkəməsinə ilkin şikayəti göndərilibdir. Ümid edirik ki, bu yekun bu hökmdən verilən şikayət haradasa hansısa mərhələdə bir müsbət nəticə yenə də əldə olunacaq. Əliyev 2020-ci il fevralın 29-unda Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən təqsirləndirilən şəxs qismində saxlanılıb. Azərbaycan İslam Partiyası 1991-ci ildə Bakının Nardaran qəsəbəsində təsis edilib. Partiya dövlət qeydiyyatından 1992-ci il sentyabrın 20-sində keçib. 1995-ci ildə partiya sədri Hacı Əlikram Əliyev İrana casusluqda ittiham olunaraq həbs edilib və partiyanın dövlət qeydiyyatı da Azərbaycan Ali Məhkəməsi tərəfindən ləğv edilib. Daha sonra partiyanın sədri olan Mövsüm Səmədov 2011-ci ildə bir neçə tərəfdarı ilə qanunsuz silah saxlamaq, hakimiyyətin ələ keçirilməsi və başqa ittihamlarla müxtəlif müddətə həbs olunublar. Mövsüm Səmədov 12 il həbs cəzası alıb. Həmin zamandan Mövsüm Səmədovun birinci müavini olan İlham Əliyev partiyanın sədri əvəzi vəzifəsini icra etməyə başlayıb. Dostumuz da İlham, öz də alimdir. Həmişə mənəviyyatdan yəni dərs deyir bu adam. Bu adam dərsdir, minbərləri var, çıxışları var. Sonra neçə dənə saytlərdə onun yazısı vardı, yəni yazılar yazırdı. İndi bunlar belədir də, bu belə bu cür götürürlər. Biz İslamçıların bir dənə maddəsi var. 274, biz xalqı millətinə, dövlətinə xəyanət edir ama. Burada bu adı bir şeydir. Əgər olmasa çox qəribədir.